Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Hoş gördük. Necəsiz müəllimlər? Ümidvaram ki, yaxşısız. Bilirsiniz ki, 8 sentyabrdır. Ee, sizin üçün bundan öncə birinci hissə olaraq 8 sentyabrdə hansı suallar düşüb, onların izahlarını verdim. İndi isə ikinci hissə. Hansı ki, müəllimlərə necə suallar verilib, onların geniş izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın ki, yeni videolarımızdan xəbərdar olasınız. Başlayaq müəllimlər. Birinci sualımız nədir? Direktor girsə, görsə sizin sinifdə səs-küy var. Nəyi dərtdisiz? Negativ fikirləşməyin, birinci pozitivə fikirləşin. Direktor girsə görsək ki, sinifdə səs-küy var, nə edərsiz? Sualını belə cavablandırmaq lazımdır. Ümumiyyətlə bilirik ki, dərslə bir xautik səs ola bilər, bir də işgüzar səs-küy ola bilər. Düşünürəm ki, mənim dərsimdə direktor girsə, sinifdə səs-küy olsa, bu daha çox səs-küy Ola bilər ki, dərslə bağlı işgüzar səs-küy olsun, hansı ki, qruplarla, cütlərlə iş keçərkən, kollektiv iş keçərkən, yəni müəyyən səslər ola bilər. Ən çox da qrupda, kollektivdə olur. Və burda şagirdlər beyin həmləsi üsulundan istifadə edərkən, hər kəs öz fikrini deyəndə, müzakirə aparanda, məlumatı mü müzakirəsi, məlumatı mübadiləsində, ümumiləşdirmə nəticədə ola bilər ki, iş, belə deyək də, işgüzar səs-küy olsun. Təbii ki, bu zaman direktor bilər ki, mən ə, dərsimi keçərkən iş güzar səsküyüdür və ə, normal qarşılayar. Yox, əgər E, sinifdə e, işgüzar yox, xatiq səskiy varsa mütləq şəkildə bir dərsi öncədən e, dərsin prosesini elə qurmalıyıq ki, direktor çəhri səskiy üçün, yəni sırf e, belə deyək də boş-boş səskiy üçün gəlməsin. Yəni bu şəraiti mən yaratmazdım. Çünki mən dərsimi elə qurmalıyam ki, dərside ancaq işgüzar səskiy ola bilər ki, bu da dərslə bağlı olsun. Yəni bu şəraiti yaratmaq lazım deyil ki, direktor sırf səskiyə görə sinifə gəlsin. Şagirdlərin maraqlarına uyğun dərs quraram, şagirdləri özümü sevdirərəm, dərsimi sevdirərəm ənimi sevdirərəm. Maraqlı dərslər quraram ki, bu e, belə deyək də boş-boş səs-küyk olmasın. Yox, əgər işgüzar səs-küyk olubsa, təbii ki, direktor da burada bizim dərsimizin necə maraqlı, necə gözəl keçdiyini görsə, e, demək e, özü də öz fikirlərini bildirər. Aha, əla. Sonra sumativ qiymətləndirmənin sualların çətinlik səviyyəsini nəyə əsasən müəyyən edərsiz? Ümumiyyətlə sumativ qiymətləndirmə nədir? Sumativ qiymətləndirmə iki cürdür. Kiçik və sumativ e, böyük sumativ qiymətləndirmə. Sumativ qiymətləndirmənin biz e, sualların çətinliyini birinci şagirdin potensial imkanlarına da uyğun qurmalıyıq, əlbəttə ki. Amma bilirsiniz ki, bizim düsturumuz var idi. 20%, faiz, 30%, faiz, 30% faiz, və 20 faiz. Bu nə demək idi? 20 faiz asan, 30 faiz nisbətən asan, 30 faiz nisbətən çətin və 20 faiz tam çətin. Yəni şagidlərə biz 100 ballıq ə, sual tərtib edərkən bu düstura nəzər yetirməliyik. Yəni çətinlik səviyyəsi nəyə əsasən müəyyən edirsiniz desə, təbii ki, mən məsəl üçün elə sual var ki, 15 ballıq, də elə sual var 20 ballıq, də elə suallar 5 ballıqdır asan sualdır məsəl üçün. Bal sistemindən biz edirik və burada çətinlik səviyyəsini şagidlərin potensial imkanlarına uyğun olaraq sinifin səviyyəsinə uyğun olaraq bu düstura əsasən, yəni burada iki sual ə, cavablandıra bilərik, daha doğrusu iki cür deyə bilərik. Birincisi, şagirdlərin, sinifin ə, səviyyəsinə uyğun, sinifin səviyyəsinə uyğun tərtib edərəm. İkinci ə, düstura uyğun tərtib edərəm. Yadınızda saxlayın və Ə düstura uyğun da suallarımı tərtib etmək lazımdır. Üməttə summativ qiymətləndirmə suallarının çətinlik səviyyəsi şagirdlərin səviyyələrinə uyğun olmalıdır. Ümumiyyətlə nə asan, nə çətin olmamalıdır. Məsələn, 5-ci sinifdə biz zəif oxuyan uşaqlar var. Onlara ancaq asan sual versək, bu düzgün olmaz. Asan da vermək lazımdır, nisbətən asan da vermək lazımdır, çətində vermək lazımdır, nisbətən çətində vermək lazımdır ki, şagirdlərin nədə zəif, nədə belə deyək də güclü olduqlarını bilək. Deməli, sinifin səviyyəsindən, şagirdlərin potensial ə imkanlarına və bir də həmçəki biz sizinlə o 20 30 30 20 haqqında danışdıq. Sonra oxuyub anlama bacarıqların hansı texnika ilə inkişaf ettirərsiz? Bilirsiniz ki, bu ibtidai sinifdə oxuyub anlama var, oxuyub anlama, dinləyib anlama var. Oxuyub anlama bacarıqları məsəl üçün hansı texnikalardan əsərlər oxuda bilərlər şagirdlərə, oxu bacarıqlarını inkişaf elətdirə bilərlər, şifahi oxu həyata keçirə bilərlər. Məsəl üçün daha çox səslı formatda oxu həyata keçirə bilərlər. Həm burada oxuyub anlaya bilər, həm dinləyib anlaya bilər. Məsələn, təqiq sürətli oxuma həyata keçirə bilərlər. Yəni öz ixtisasınızla bağlı indi siz ixtisasınızı daha yaxşı bilirsiniz. Öz, öz ixtisasınızla bağlı deyə bilərsiniz ki, müxtəlif texnikalardan istifadə edə bilərik və s. Sora bu il e, ilk dərs nə olacaq? Ba, bu sualı mütləq verəcəklər. Bu il dəyişilib müəllimlər. Bu il nə e, nə ilə e, belə deyək də dərs olacaq desə, sual verilsə Heydər Əliyev ilə olduğuna görə ilk dərsimiz Heydər Əliyev Azərbaycanın xiləskarı və qurucusudur mövzusuna həsr olunacaq. Yəni hər kəs özündə qeyd olsun. İlk dərsimiz Heydər Əliyev Azərbaycanın xiləskarı və qurucusudur mövzusuna həsr olunacaq. Bax heç bir hə, hələ ki heç bir təlimçi bunu paylaşmayıb. İlk paylaşanlardan biri mənəm. Yəni bunu yazın özünüzdə. Bu il dərs nə nə olacaq? İlk dərsimiz Heydər Əliyev Azərbaycanın xiləskarı gələ və qurutusudur. Və qeyd etdim ki, mən məktəbə getmirəm, analığ məzuniyyətindeyim, amma mən daima axtarışdayam. Daima nə yeniliklər varsa sıras paylaşıram ki, sizlər biləsiniz. Yəni əsas odur ki, biz e, belə deyək ki, yeniliklərə açıq olmalıyıq. Sonra e, təhsil strategiyalarından nələr aiddir? Ümumiyyətlə təhsil strategiyaları deyəndə bilirsiz ki, Fankulyukumu var. Fankulyukumu təlim strategiyaları, təlim e, məzmun və bir də qiymətləndirməyə 3 hissəyə bölünürdü. Təlim strategiyalarına nələr aiddir? Məsələn, iş üsulları, e, üsullardan deyə bilərsiniz. Yəni müəllim hansı strategiyalardan istifadə edəcəyi. Məsələn, burada iş formalarını deyə bilərsiniz. Ondan sonra pedaqoji tələbləri deyə bilərsiniz. Planlaşdırmanı deyə bilərsiniz. Məzmun standartının şərtini deyə bilərsiniz. Yəni bunları nəzərdə tuta bilərsiniz. Yəni biz dərsimizə hansı təlim strategiyalarından? Təlim strategiya strate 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 nədir? Strate strategiya istiqamət deməkdir. Yəni necə quracaqın, hansı formada? Demək, təhsil strategiyalarına nəyə aiddir? Əlbəttə ki, təhsil strategiyalarına aidddir iş üsulları, iş formaları, pedaqoji prosesin ə, tələbləri və ə, planlaşdırmayla məzmun standartının şərhi aiddir təhsil strategiyasına. Strategiya yəni hansı strategiyanı, hansı yolla, hansı səmp ilə quracağın? Yəni müəllimin də hər birinin seçdiyi iş üsulları, seçdiyi iş formaları və s. olur. Bunlardan istifadə edə bilərik. Müəllimlər, əgər kanalımıza hələ də abunə olmamısınızsa, videomuzu hələ də bəyənməmisinizsə, zəhmət olmasa videonu bir dənə bəyənək, bəyənmə düyməsinə basaq və kanala abunə olaq və gözəl şərhlərinizi gözləyirəm. Sonra 6-cı sual. Müəllim bir şagirdi tərifləyirsə, ona münasibətiniz ümumiyyətlə biz şagirdi özünü tərifləməməliyik. Yəni emosional ə, rəy verməməliyik, emosional tərifə həyatə keçirməməliyik. Müəllim bir şagird tərifləyirsə, ona münasibətiniz təbii ki ə, bir müəllim olaraq özümüzdə, digər müəllim yoldaşlarımızda bilirik ki, şagirdi tərifləmək Ə, tərifə öyrətmək lazım deyil. Şagirdin biz nailiyyətini həyata keçirdiyi idraki fəaliyyətinə görə biz ə, belə deyək də konstruktiv rəy verə bilərik. Şagirdi tərifləmək yox. Şagirdi məsələn, bizdə bilirsiniz də, müsbət gücləndirmə var. Yəni şagirdə, hə, bunu düzgün etmisən, əhsən, simaylik və s. verə bilərik. Amma müəllim bir şagirdi tərifləyirsə, sırf tərifləmək şagird artıq tərifə öyrədəcək və səbahları səf etməkdən qorxacaq. Bir müəllim olaraq biz şagirdin nailiyyətlərini düzgün rəy verə bilərik. Şagirdin özünü yox, şagirdin nailiyyətlərini, idraki fəaliyyətlərini, nəyi düz edib, nəyi düzəltməlidir, konstruktiv rəy vermək lazımdır. Sırf şagirdi hər dəfə biz tərifləməməliyik. Yəni tərifləyiriksə, artıq şagird tərifə öyrənmiş olacaq. Sonra məzmun xətlərini soruşublar. Çoxları deyir ki, müəllimə mövzunu soruşublar, bəli, mövzunu təqdim etməsini də soruşublar. Soruşa da bilərlər, soruşmaya da bilərlər. Siz tam hazır olun. Məzmun xətlərini Təbii ki, 5 dənə bilirsiniz ki, riyaziyyatdan da 4 dənə Azərbaycan dilindən ibtidai sinifdə bunların hamısını bilməlisiniz. Eyniylə də bu günləri ibtidai sinifdə dil ədəbiyyat müəllimləri də bilməlidir. Sonra 8-ci sualımız: "Meyar nədir və necə müəyyən edirsiniz?" Meyar şagirdi sonda nəyə görə qiymətləndirəcəyi meyardır. Meyar dərsin məqsədinə uyğun olmalıdır və necə müəyyən edirsiniz? Dərsin məqsədinə uyğun, dərsə uyğun olaraq meyar müəyyənləşdirilir və meyarlar 4 səviyyə üzrə qiymətləndirilir. 4 səviyyə üzrə bu haqqda çox geniş danışmışıq. Meyar də şagirdi nəyə görə qiymətləndirirsiniz desələr, meyyara uyğun qiymətləndirir və meyar necə müəyyən edirsiniz desə, meyyarı sırf məqsədə, dərs in mövzusuna, məqsədinə uyğun müəyyən edirik. Sonra bir də ə, burada yazılıbdı ki, bu gün verilən suallar dərsinizdə şagird səs edir. Bunu eşidən direktor sizə irad bildirsə nə edərsiz? Yenə də bu sual mən yazdığımın bir az fərqli formasıdır. Yenə də əgər dərsdə səs işyüzardsa, əlbəttə ki, burada direktor sizə irad bildirməyəcək, amma boş-boşuna burdurca irad bildirirsə, deməli boş-boşuna səs küyüdür. Bu şərait qabaqçıdan yaratmaq lazım deyil. İki direktordan o sözü biz eşidək. Yəni qabaqçıdan dərsimizi ilə qurmalıyıq. Qayda və prosedurlar olmalıdır. Şagirdləri başa salmaq lazımdır. Maraqlarına uyğun qurmaq lazımdır. Dərsi sevdirmək lazımdır və s. Sonra ikinci sualda deyir ki, həmkarınız açıq dərsinə iştirak edirsiniz. Dərsə aparan müəllim deyir ki, bu gün əlaçım əl əl Orxan dərslə olsa da bütün suallara cavab verərdi. Dərsin sonunda müəllimə yaxınlaşıb nə deyərdiniz? Mən inanıram ki, kurikulumu bilən müəllimlər ümumiyyətlə Məktəbdə işləyən müəllimlər buna yol verməsin, heç bir müəllim. Mən əgər belə hal olubsa, mütləq şəkildə e, dərsdən sonra müəllimə yaxınlaşaraq bərabər imkanların pozulması, yəni digər şagirdlərin ancaq bir şagirdə önə çəkmək, burada bərabər imkanların pozulmasını qarşısını almaq, almaq lazımdır. Müəllimə başa salaram ki, ola bilər ki, Orxan yaxşı oxuyur, amma digər şagirdləri də, yəni də bu sözü deyərək onları pis etmək olmaz. Çünki biz demişik ki, ancaq əl açılara, ancaq yaxşı oxuyan uşaqlara açıq dərsdə bir sual-cavab etsə, demə bərabər imkanlar pozruq pedaqoji tələbələr də. Bunu qarşısına almaq lazımdır, onunla söhbət aparmaq lazımdır, başa salmaq lazımdır ki, düzgün deyil. Or, ancaq Orxana sual verib onun yaxşı cavablandırmasını deyiriksə, biz digər şagirdləri təhsildən uzaqlaşdırırıq və onunla fərdi şəkildə söhbət aparmaq lazımdır. Amma öncədən bildirirsiniz ki, biz düşünürəm ki, bizim məktəbdə belə bir hal olmaz. Hər zaman müəllimlər hər bir şagirdi önə çəkir. Mövzunu təqdim etmə, təbii ki, bu icmaldır. Mövzunuzu, hansı mövzunuzu deyirsə, onu təqdim edirsiniz və ya da deyir ki, mövzunuzun birini təqdim edin istədiyinizi təqdim edirsiniz. Sonra mövzuzə standart, mövzumuzun standartını soruşublar, təhsil məqsədi və onun qiymətləndirmə haqqında, qiymətləndirməsi haqqında. Mövzuzə standart məsələn nədir? 221, məsələn 321, misal üçün deyirəm. Bunu deyirsiniz. Təhsil məqsədi, yəni nəticə, yəni hansı məqsəd qoymusunuz? Şagid hansı məqsədi əldə edəcək? Və qiymətləndirmə haqqında, qiymətləndirmə də bilirsiniz ki, iş vərəqlərindən sonra, daha doğrusu, tədqiqat sualından sonra mütləq deyirsiniz ki, meyarlar üzrə qiymətləndiririk. Məsələn, burada deyə bilər ki, birinci meyarını 3-cü səviyyədə qiymətləndirir. 3-cü səviyyə deyirsə, artıq 3-cü səviyyə nədir, qismən yerinə yetirir. Yəni bu şəkildə qiymətləndirmə aparıla bilərsiz, müəllimlər. Bu formada geniş izah verdim. Bu bizim 2-ci e, demək videomuzdur, 2-ci hissə videomuzdur. Mütləq ki 3-cü, 4-cü də olacaq, müəllimlər. Kanalımıza abunə olun, paylaşmağı unutmayın. Bizə dəstək olun ki biz də sizlərə dəstək olov, çoxlu sayda videolar paylaşaq. E, növbəti mərhələlər artıq e, 29-31 i imtahan vermiş müəllimlər, digər müəllimlər və iyun ayında imtahan vermiş müəllimlər üçün olacaq Nə bir məsələni qeyd etmək istəyirəm, əziz müəllimlər. Əsas məsələlərimizdən biri, bir məsələni qeyd etmək istəyirəm, o məsələ haqqında danışmaq istəyirəm. Bilirsiniz ki, biz 7-ci və 8-ci qrup açmışdıq, 7 və 8-ci qrup açmışdıq və bu qrupdan demək olar ki, 80% müəllim, kəsilən müəllimlər olduğuna görə onlar artıq müsahibəyə getdilər, artıq bu gün müsahibə verdilər və hər birinə uğurlar arzu edirəm. İnşallah yaxşı olar və çıxan müəllimlərim həqiqətən ağız dolu danışdılar ki, mənimə çox rahat cavablandıra bildik və 80% getdiyinə görə burda yerdə qalan qrup müəllimləri 29-31 imtahan verən ə, dil ədəbiyyat müəllimləri, hansı ki yeni imtahan vermiş ibtidai sinif müəllimləri var ki, onlar qalıbdı, hansı, hansı ki az saydan müəllim qalıbdı və bu qrupa qeydiyyat davam eləyir. Qeydiyyat biz açıq elan etdik. Dərslər həftədə 5 dəfə olacaq. Nə üçün? Ə, digər müəllimlər də qoşulacaqlar. Hansı ki ə, qoşulmaq istəyən müəllimlər 050 566 00 61 nömrəsinə əlaqə saxlaya bilərlər. Qeyd etdim ki, dərslər birbaşa olaraq canlı versiya də keçirilir, canlı formada keçirilir, Zoom proqramında keçirilir. Bir həftə ərzində biz 7-ci, 8-ci qrupu müsahibəyə göndərdik. Çox möhtəşəm bir nəticələrimiz var. Həqiqətən də çox rahat keçib onlara müsahibələri və qeyd etmək istəyirəm ki, kimlər əgər növbəti belə deyək, turlarda növbəti mərhələli müsahibəsi olacaqsa iyunda imtahan verən, 29, 30, 31 imtahan verən müəllimlər mütləq şəkildə bizimlə əlaqə saxlasınlar. Qrupda hal-hazırda yer var, yəni qrup, qrup dolmamış, çünki bəzi müəllimlər getdiyi üçün bizim artıq qrupumuzda yer var. Əvvəl yer yox idi, artıq dolmuşdu, indi hal-hazırda yer var. Kimlər istəyirsə qruplara daxil ola bilər. Həftədə 5 dəfə Zoom proqramında görüntülü formada dərsimiz keçilir. Hər müəllimi bir-bir sual-cavab edirik. Az sayda müəllim yerimiz var. İstəyən buyurub qoşula bilər. Nömrə ilə əlaqə saxlamaq buyu WhatsApp nömrəsindən. Burada sizə öyrədiləcək icmalı nümunəsi atılacaq. Sizin psixoloji suallar, kurikulumdu, sinifin idarə edilməsi, dərs mövzunun təqdim edilməsi, özünü təqdim edilməsi, fikrin tamamilə düzgün ifadə edilməsi. Bəzi müəllimlər var, hazırlaşıb başqa müəllimlərin amma artıq danışması düzgün deyil deyə istəyir ki, yenidən hazırlansın. Təbii ki, biz burada sizi tam şəkildə hazırlayacağıq, tam formada hazırlayıb sizi müsahibə mərhələsinə göndərəcəyik. Kimlər istəyirsə bizimlə əlaqə saxlaya bilərlər. Diqqətiniz üçün çox sağ olun müəllimlər. Bəyənməyi unutmayın, paylaş mə unutmuyor və mütləq şəkildə gözəl rəylərinizi gözləyirəm. Əgər kanalımıza abunə olmamısınızsa, kanala abunə olun ki, yeni videolardan xəbərdar olasınız. Sağ olun, görüşərik müəllimlər.